Dalga TV-də çox fərqli, səmimi və dolu bir gün ortası. Gün ortası Zümrüdlə Dalga TV-də. Həftə içi 5 gün, saat 12-də. Ofeliya, nə olar, biraz sakitləş. Sakit olmaq istəmirəm. Ofeliya, onu xəstəxanaya aparmaqdan başqa çarəmiz qalmadı. Onun xəstəxanada olmağında günahkar Zümrüddür. Zümrüd onu çox istədikdən, sevdiyindən eləyib, inan mənə. Mənə buna görə cavab verəcək. Ofeliya. Mən səndən üzr istəyirəm. Elədiyin səhvə görə, yoxsa dediklərinə görə? Ata, üstümə çox gəldiniz. Mən də səbəbimdən heç bilmədim nə dedin. Mən belə görürəm ki, sən səhvini başa düşməm sənə. Siz verdiyim qərarlara görə mənim yanımda olmaqdansa həmişə mənə qarşı çıxırsınız. Mənə uşaq kimi rəftar eləməyin, xahiş edirəm. Evet, sən uşaq olsaydın, biz səni ağıllandırardıq. Amma sənin uşaqlıq dövrün çoxdan keçib. Mən gəlmişdim, sənlə sakit danışdım, sən səhət. Əsəbləşdirdim səni. Hə? Əsəbləşdirdim? Yadından çıxartma. Əsəb gələndə göz qızarar. Əsəb gedəndə üz qızarar. Amma görürəm, səndə qızaran üz yoxdur.
Bizim işlərlə baxdıqca alınmır. Bəs yaxşı, bu alınmayacaqdırsa, onda bu təklifi niyə qəbul edirdiniz ki? Bəlkə problem puldadır, siz narahat olmayın. Mən onu artıra da bilərəm. Siraz. Yetər ki, mənim atamın xatirəsi qalsın. Xahiş edirəm. Pulla bağlı narazılığımız yoxdur. Siraz, biz axı əsas səbəbi dedik. Bilirsiniz, mən sizə demirəm ki, onu bu dəqiqə çəkin. Vaxtınız olanda çəkərsiniz, amma sizdən artıq dərəcədə xahiş edirəm ki, mənə yox deməyəsiniz. Xahiş edirəm. Yaxşı, Sırac. Hər şey sənin istədiyin kimi olacaq. Bağışlayın, zəhmət olmasa. Mən də zək gəlir, üzr istəyirəm. Yusif, mənim niyə razı oldun? Siraz düz deyir də, axıra qədər çatdırmayacaqdıqsa, əvvəldən niyə razılıq verirdik? Rəvan. Hə? Sən niyə nəvaz mükasını qurbalayırsan? Heç. Bu... Nədə o, mən bu evin açarı yoxdur, işdə qalıb, onun görə mamankin sirrimi götürüm. Çox dəyərlidir boğazındakı deyə, sən çıxartmırsan. Neşə gündür boğazındadır. Niyə çatmalıdır ki? Ona hədiyə olub. Kimin hədiyəsidir belə? Yadımdan çıxdı deyim, bacım alıb. Bacımın yəni o qədər pul var ki, sənin bahalı hədiyə alır. Nuray, görmürsən bu cür seriyada, baxanda bilinir də. Deyirəm də, onun bacısının pulu var. Belə hədiyə alsın ona. Yaxşı, Nuray. Mən getdim işə. Get canım. Deyirəm, müdürüm də, elə şey düşünmə, elə şey olmaz, mümkün deyil. Başqa nəsə yazmadı? Beynimin ətini yiyir. Ona bu gözdən bax, biraz o gözdən bax, biraz bu göz... Gör nə deyirəm, bu aylan şəkinlərdə görüb. Barın statusunda. Deyirəm, bu qız seçmək mövzusunda da analara çatan olmaz. Bu yaxınlarda toya yığışırıq. Mən sənə ciddi söhbət edirəm. Mən də ciddi deyirəm də. Mən Aylaya çox gözdən baxmamışam. Müdürün olub da ona görə. Əslində, Tomristan başqa gözümə heç kimi görmür. İndi başqasını sevməyəcəksən? Tomrislə alınmadı da. O demək deyil ki, başqası olmaz. Geri anamı bitəri yola verim. Nə deyəsən də deyəsən ki, sevgili o. Mən bu mövzuda sənə iş nə deyə bilmərim. Yaxşı gələ bu mövzuda heç nə demirsən. We'll be right back.
Çingiz'in həkimi kimdir? Çingiz Qarabəyli. Mənəm, nə lazımdır? Həkim, nə olar, düzün deyin. Çingiz burada neyindir, niyə bura düşüb? Xanım, narahat olmayın. Mən bilirəm, indi siz onun yanına keçmək istəyirsiniz. Ancaq mən bir ağları Zümrüt xanıma da dedim. İndi sizə də deyirəm. Birinci mərhələni keçməmiş qabaq, heç kimin yaxından baxılmaq olmaz. Hansı birinci mərhələ? Siz nədən danışırsınız? Mənim qardaşım sağlamdı, o burada neyindir axı? Narahat olmayın. Müəyyən problemləri var. Biz onu kontrol etmişdik. Zümrüt. Ana. Ana, bu nədir arxaya-arxaya gəlirsiniz? Ofeliya da gəlib. Gəldi? Sənə bir söz deməyim? Yox, amma çox əsəbidir. Qızım, mən səndən çox xahiş edirəm. Ofeliya sənə bir söz desə, incimə. Yaxşı? O qardaşını görəndən sonra fikrin dəyişəcək. Ana, birdən dəyişmədi. Birdən ömrünün axırına kimi elə düşmən kimi baxdı mənə. Qızım, mən Ofeliyanı yaxşı tanıyıramsa, dəyişəcək. Sən bilirsən də, mən neynəmişəmsə Çingizin yaxşılığı üçün eləmişəm. Bilirəm. Ana... Çingiz sağlayacaq. Hə? Əlbəttə sağlayacaq. İnşallah. Bəs işlədin. Biraz dincəlmək lazımdır. Bax, sənə öz əllərimdən alma şirəsi hazırlamışam. Bu Oğuz Ardadır ki, sən hazırlaşan. Başa düşmədim ilkin. Yəni, sən deyirsən ki, Oğuz məndən yaxşı hazırlayır? Yox, yəni... Müdür adamsan da, deyirəm, başqa görüləsi işlərini də bırax. Sən hələ bunu iç. Gör, xoşuna gəlsə, mən sənə üçün hər gün xüsusilə hazırlaya bilərəm. Nə olub axı? Aramızda nəsə problem var? Yubarla çıxdı. Sənin münasibətindən. Yorğunluqdan da yəqin. İlkən, saatdan xəbərim var, gəl. Gəl yeməklərimizi pişirəydə. Öldü mü? Doğrudan engecləyir, tələsmə lazımdır. Yaxşı, onda mən düşünüm tez ambara, kələmləri tadı gətirəm. Yaxşı. Elə bildim, Cavad gəlib, başınızla ona qarışıb. Səhər gəlmişdi, getdi. Kələmlər öz yerindədir, aşağıda. Sən get, bunları geri verəlim, mən də gəlirəm. Oğuz. Bahar. Necəsən? Yaxşıyam. Cavadı deyinirdin. Narad olma, Bahar. Ona heç eləyən deyiləm. Oğuz, gül məsələsini sənə dediyimə peşman eləmə də məni. Yaxşı, Bahar. Yaxşı. Ambarda gözləyirlər məni. Kursda cədvəl dəyişib, yeni cədvəli sənə göndərəcəm. Ana, haradan gəlirsən?
Xəstəxanadan. Çingiz necə idi? Bilmirəm. Hələ heç kim onunla görüşdürmürlər. Nazim əmi ilə danışdın? Yox, imkan verdi ki, danış. Atamla nə danışacaq? Ana, atam sənə mənim haqqımda nəsə deyib? Ana, nə olar, sən eləmə də belə. Kimsə mənə deyəcək ki, burada mı olur? Rəşid, sonra danışarız. Görəsən, bunların axırı necə olacaq? Atası ilə dalaşanı uşağın üzü gülmür. Nə vaxta kimi mən burada saxlayacaqsınız? İstəyirəm sənə bir şəkil göstərim. Diqqətlə bax. Bu kimdir? Çinad da bu. Sən onu haradan tanıyırsan? Sən icazə vermirsən, o bura gəlsin. Hə? Sən icazə vermirsən? Yox. Çinad bura gəlməyib ki. Arda da bəs. O sənin sağalıb buradan çıxmağını gözləyir. Bu kimdir? Rəhtələ. Rəhtələ şəkli. O bura gələndən sonra Çinə getdi. Rəhtələ. Görmək istəmirəm onu. Yaxşı, sakitlər. Zümrüdü görmək istəmirsən? Yox, görmək istəmirəm. O məni gətirdi bura. Rəddələ! Rəddələ! Yaxşı, yaxşı. Sakitləş, sakitləş. Yaxşı. Qardaşın göndərib ki, get, atamı gətir evə. Yox, heç, mənim bura gəlməyimdən Nadirin xəbəri yoxdur. Ata, Nadirlə niyə dalaşmısan ki? Onu məndən yox, get. Böyük qardaşından soruş. Sən bizim böyüyümüzsən, he? Mən böyülüyüm, bəzilərin xoşuna gəlmir, bəyənmirlər. Yaxşı, insan geçsən, bəs bizə kim böyülü eləyəcək, kim yol göstərəcək? Atam, gəl gedək elinizə. Həm də ki, sənə ailədən qırağda qalmaq yaraşmaz, ey. Burada mənim ailəmdir, qardaşım yanındayım. Bəs biz? Uşaqların anam. Sən də, Zümrüt də, Elçin də mənim övladlarımsız. Şəfiqə də mənim həyat yoldaşımdır. Buna heç nə dəyişməyəcək. Bəs Nadir? Nə məsləhətiniz olsa, mənim fikrimi bilmək istəsəniz, mən həmişə hazıram. Yaxşı, indi evə heç vaxt qayıtmayacaqsan? Sən bunun fikrini eləmə. Sən həyat yoldaşının yanında ol. İndi ən əsas budur. Alo. Salam, Nazim qardaş. Sağ salam. Necəsiz? Yaxşıyam. Vəziyyətimizi görmək üçün səng elədim.
Gördüğün kimi vəziyyətim çox yaxşıdır. Hay, evdən uzaqsız. Amma Şəfiqə bacı kimi sizə baxan ola bilməz ha. Salam Raya xanım. Aa, Rəşid. Sən də oradasan? Hə, buradadır. Atamı görməyə gəldim. Sən də orada qalacaqsan? Yox. Evə qayıdacaq. Nazim qardaş, Nadirlə o gün danışdım. Dedim, əgər mən səbəbəmsə, gedə bilərəm. Nadir də mənə dedi ki, sizi heç yana göndərən deyiləm. Düz deyir də. Bax, sən o böyüksən. Səni göndər sahib olaraq. Yaxşı. Yenə də danışarıq, sən gəlirəm. Telefona da cavab vermir. Bayaqdan Nazimlə Nadirin dalaşmağından danışırdın. Rəşid eşidən kimi çıxıb getdi. Sən Rəşidə hər şeyi dedin? Bilmirdi bəyə. Vay, vay, vay. Bilseydim iş dalışmazdı. Kaş heç olmasın Rəşid. Nazimi qaytara biləydi. İnanmıram qayda. Niyə? Çünki Nazim qardaşın keyfi kök idi. Özü dedi? Yox, bayaqdan görüntülü danışırdım, hiss elədim də. Amma Şəfiqə bacı, Nazim kişi Nadirə əsəbləşəndə gərək sən özü ilə aparıydı, tək qoymayıydı. Vəziyyəti yaxşı deyil. Nə olar? Belə eləmə. Bir tərəfdən Nazim əmin, bir tərəfdən də ki sən. Nə deyirsən? Biz onun üstünə gedirik. Elə deyiləm. Amma Nadir... Sən onunla danışmırsan deyə çox pisdir. Şəfqə xala, heç olmasa sən onu danışdır. Eyni evin içində küsülüyə yaxsısa yaraşmaz. Qızım, Nadir mənim ilk övladımdır. Onun ayağına daş dəysə, dünyanı dağıdaram. Nazimsə, mənim nəfəs almağıma səbəb olan insandır. Nazim olmasa, mənim üçün Nadir də olmaz. Həyatın mənası da olmaz. Nazimə edilən hörmətsizlik mənə edilmiş. Ona deyilmiş söz mənə deyilmiş sayılır.
bilirsən niyə? Hər səhər duranda sənin adın gəlir dilimə. 100% oğuzun işidir. Bir gün yana olacağım gözyaşın ya da bir gülüş. Sənə sevgimi sözlərlə göstərməyə çalışanda nə qədər aciz olduğumu görürəm. Sözlərin qurtardığı yerdə gözlərimə bax, onlar bu sevgini daha yaxşı göstərəcək. İstərsən çiğnimə toxunum, səni səsləyim. İstərsən mi? Bahar? İstərsən mi? Sən eləmsən bunları. Başqa kim eləməlidir ki? Bu nə deməkdir? Bunlar sənin nə qədər çox istədiyimi göstərməkdir. Əlini ver bu sevgini daha da böyüdək, Bahar. Özüm aldadım sənsizliyimə, hər gecə sən qatın. Ölüm kimi gəl ömrümə ey qadın, istərsən. Bir dəfə səhv eləyib bu əli tutmuşam. İkinci dəfə eyni səhv eləmərəm. Dediyin yalana qəlbdən güvənim. İstərsən mi? İstərsən mi? Əvvəl axırda özməyib məni sevdiyini deyəcəksən. İstərsən mi? İstərsən mi? Özümü aldadım sənsizliyimə, hər gecə sən qatın. Ölüm gəl. Ana! Ana! Atan səninlə gəlmədi. Ana, mən bu evin, bu ailənin üzvü deyiləm. Niyə görə hər şeydən ən axırıncı mənə xəbərim olur? Deyəcəkdim sənə oğul. Bəs mən səndən soruşmuşdum, onu da deyərdim də. Nadir atama nə deyib ki, yenə atam onun adını belə eşitmək istəmir? Atanın işlərinə qarışmasını istəmir. Rəşid, atanın keyfi necədir? Çox pis. Axırıncı dəfə onu belə gördüyüm yadıma gəlmir. Bacın imkan verməyəcək, biz yaşayalım. Bacım nə edəyim ki? Başım bu saat partlayacaq. Otur, otur. Bəlkə yenə təzyiqin düşüb onlandır, hə? Otur, gəl. İstəsən bir dənə şirin çay düzəldin mi? Hər şey yaxşı olsun. İstəmirəm, işinə əl çək məndən. Ana! Ana, Ofeliyan yenə təzyiqin düşüb. Deyirəm, bəlkə şirin çay verin. Ölçmüsən? Yox. Bəlkə təzyiqi qalxıb, sənə kimi deyik şirin çay ver? Ofeliya, Ofeliya, yaxşısan. Ana, yaxşı, nəyə, bəlkə həkim aparaq? Hə, Ofeliya. Çəkil məndən.
Fərsiz övlad əldə altıncı barmaq kimidir. Kəssən ağrıyar, saxlasan eybəcər göstərər. Qardaş. Hə? Həyətdə nə edirsən? Statusuna baxıram. Nədir? Xoşuma gəldi. Mən də sən hansı edir. O saat bilinir ki, Nadirə atmaz atmasam. Ay ki, bax, barışmırsan da. Qoymursan da ki, onu bir sancım əməlli başlı. Deyirəm, Nəsimi. Niyə bizim uşaqlarımız belə səbirsizdirlər? Daha demə, söz deyəndə də bomba kimi partlayırlar. Deyirəm, indi biz laf qocalacaq da, gözlərimiz tutulacaq, nə bilim, yeriyə bilməyəcəyik. Onda bizim daha çox qayğıya ehtiyacımız olacaq. Bunlar bizə səbir eləyəcəklər, dözəcəklər bizə. Bir dəfə qoca bir ata oğlu ilə parkda gəzməyə çıxır. Sərsəni görüb soruşur ki, oğul, bu nədir? Qollu deyir ki, ata bu sərsədir. Biraz keçəndən sonra ata yenə soruşur, oğul, bu nədir? Oğul da həsəblə deyir ki, ata bu sərsədir. Ata yenə soruşur ondan. Oğul, bu nədir? Oğul deyir ki, ata görmürsən, bu sərçədir. Belə bu vaxt atası cibindən dəftər çıxardı, verir oğluna. Deyir, oxu. Oğul oxuyur. Mən bugün kiçik oğlumla parkda gəzməyə çıxdım. Oğlum düz 27 dəfə soruşdu ki, bu nədir? Mən də ona düz 27 dəfə səbrlə cavab verdim. Oğlum, bu sərçə deyil. O vaxtdan düz 35 il keçir. Söhbət edə bilərik. Hə. Deyəsən, atamla söhbətimizi bilirsən. Hı? Atam səndən çox incəyib. Bəs niyə heç kim soruşmur ki, mən incimişəm ya yox? Atam məndən uşaq kimi davranır. Mən nə eləmişəmsə, Rəşid, işə görə eləmişəm. Mən Raya xanımı anamdan çox istəyə bilmərəm. Amma hər şey əlimizdən çıxsaydı, necə olardı, özün fikirləş. Nadir, özün də bilirsən ki, atam üçün var dövlət vacib deyil. Lap əlindən çıxardı, amma sən... Rəşid, söhbət var dövlətdən getmir. Söhbət mənim qızımın, ailəmin gələcəyindən, rahatlığından gedir. Atam Raya xanıma güvənmir. Rəşid, o mənim həyat yoldaşımın anasıdır. Axı, o necə istəyər ki, qızına pis olsun, əziyyət çəksin? Nadir, əgər mən, ailəm, evə sənin büdcəvə ziyan vururuqsa, biz gedə bilərik. Əşid, ona söz. Bugün məndə var, mən sənə kömək edirəm. Sabah səndə olacaq, sən kömək edəcəksin. Thank you.
yanır bu ocaq, yanıb külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Niyə yanır bu ocaq, yanıb külü qalacaq. Bilmirəm nə olacaq, olanı xatirədir. Heç vaxt belə ayrı qalmamışdıq, Nazim. Bir anda dur, səhv kimi, hər yanı xatirəli. Mən sənsiz nə edəcəm? Bir anda dur, səhv kimi, hər yanı xatirəli. Yusif mənim qapıda verdilər. Dedilər Yusif mənimə çatacaq. Nədir ki bu? Nə bilim, açın baxaq. Başınızın bəlaya girməsini istəmirsinizsə, araşdırmanı dayandıram. Baxdı, məni niyə çağırmışam bura? Bəzi şeyləri başa salmaq üçün. Başa düşmədim. İndi başa salaram. Sənə birinci və axırıncı dəfə deyirəm. Sevgilimdən uzaq dur. Kimdir ki sənin sevgilin? Humay bir ləzzətli yeməyi pişirib gəl görəsən. Lap mənim yeməklərim kimi. Mama, sən niyə belə bir şey eləmsən? Neynəmişəm? Mama, Humaya mənim adımdan sevin sənin aldığını bilirəm. Dalğa TV-də çox fərqli, səmimi və dolu bir gün ortası. Gün ortası Zümrüdlə Dalğa TV-də. Həftə içi 5 gün, saat 12-də. Nə istəyirsən mənim qardaşımdan, hə? Niyə əl çəkmirsən ondan, niyə qoymursan ki, normal sakit həyatını yaşasın? Ofa, nə ofa? Sən yerləşdirmisən qardaşımı bura, hə? Sən onu yerləşdirmisən bura. Ofeliya. Zümrüddə heç bir günah yoxdur. Çingizi bura mən yerləşdirmişəm.